Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin Qarabağdakı Rusya sülh məramlarının gələcək taleyi barədə danışıb. Biqaz APA-ya istinadən bildirir ki, Putin Bişkekdə MDB liderlərinin sammitinin yekunları ilə bağlı keçirdiyi brifingdə bildirib ki, formal olaraq Qarabağda Rusya sülh məramları 2025-ci ilin noyabrına kimi qalmalıdır. Bu məsələ danışıqlar zamanı həll olunacaq, o qeyd edib.